Çok oldu yaygın. 3, 4, 5, 6. Bunlar qıraqda da. Yiyə biləsən 6 badam. Taş yarım makası da yerə bilir. Özün bir dənə kart seçəsən, istədiyin bir dənə gedən. Kart seçəsən, sonra aha belə gizlədir məsələn. Sən bir şey göstərdin, əl göstərdin, mən də makas göstərdim. 3 deyirik açırıq. Sən də əl çıxdı, mən də makas. Mən səni uduram. Belə oyunda. Kimin kartı tez qutarır? O da. Əsən ifildin, açısın. Kimin kartı tez qutarsa o da. Yaxşı ki, başlayırıq. Fərqli kart da götürə bilərsən. Mən indi fərqli kart götürdüm. Seçdin. Mənə göstərmə. Qoy bura. Seçdin. Baban da qoyacaq. Mən də. Dayın. Mən də seçdim. 3 şey yanda atır. 1, 2, 3. Eyni. Qoy yerinə. Sen de göster. Ben bakmıram. Bir, iki, uttum seni. Al bu kartı. Ana koyayım. Koyarsan kaptanın yanına da. Kimin kartı tez kullanırsa o basar. Gel. Sen şey değilsin, çöp. Tez elə bir daha. Seçtim. Bir de oğul. Kapıya da bir daha. Kapıya da bir. Hesefe de bir. Sen de göster. Hadi klasa. Bir moşalı, bir kokoşa. Bir. Allah. Açtı. Ay Allah, verdi. Açtı. Açtı. Sıkma, olmaz. Odan sonra. Odan klasa. Odan. İki. Ay Allah ver. Udur emanı. İlk dəfə oynayıram mən udur. Dönüm açamam bunu göstərəm. Sonrasında. Yo görürəm heç bir şey. Yaxşı. 3 2 1. Belə tamam. Keşo, yıxılasan da lan. Hansı? Hansı? Mən də yıxılıram.